Qeydi başlatdıq müəllimlər. Ekran paylaşımı edirəm. Deməli, bizim bugün deməli ikinci günümüzün əsasən müsahibə suallarımızdan başlayaq. Sinifin idarə edilməsi və psixoloji suallar üzərində başlayırıq. İlk olaraq belə bir sualla başlamaq istəyirəm ki, uğurlu bircə dəqiqə kiminsə səsi deyəsən, səhv etmirəmsə açıq qalıbdı. Bircə dəqiqə. Uğurlu sinif idarə etməsi üçün ilk şərt nədir? Gəlin bu sualın müzakirəsi ilə başlayaq. Hələ ki, belə deyək, digər müzakirələr keçənə qədər bununla başlayaq. Müəllimlər, uğurlu sinif idarə etməsi üçün ilk şərtimiz nədir? Müəllim nə etməlidir ki, təsvir edən nə etməlidir ki, sinifin idarəsi düzgün şəkildə qurulmuş olsun? Kim bu sualı cavablandırmaq istəyir? Ən sonunda da özüm cavablandıracağım sualların cavabını. Kimdən başlayaq? Vəfa müəllimə, sizdən başlayaq. Səsiniz deyəsən açıqdır. Cavablandırmaq istəyirsiniz, səhv etmirəmsə. Səsimi açıq bağlaya bilmirəm. Səsimi açıq bağlaya bilmirəm. Tamam. Onda müəllimlər, bu sual uğurlu sinif idarə etməsi üçün bizim müəllim olaraq nədən başlamalıydıq müəllimlər? Keçmişdiniz, metodikada da keçmişdiniz ki, müəllim nə etməlidir? Müəllimin qaydaları olmalıdır, prosedurları olmalıdır. Sonra nə olmalıdır? Bəli, Türkan müəllimə doğru yazmışsınız. Bəli, şagirdlərlə birlikdə Aytən müəllimə də yazıbdır. Qaydalar tərtib etməlidir. Bəli, burada mütləq olaraq müəllimlə şagird əməkdaşlığı önəmlidir. Ona görə ki, şagirdlər də bu qaydaların qoyuluşunda, prosedurlarda iştirak etsələr, özləri də ona əməl edəcəklər. Sonra nə olmalıdır? Nə deyə bilərsiniz? Müəllim nə edirdi? Baxaq, mən sizin yazdıqlarınızı burada oxuyuram. Gəlin keçək fəaliyyət hissəsinə biraz. Fəaliyyət hissəsində tapşırıqlar zamanı müəllim şagirdlərə nə verirdi? Rəy verirdi, düzdürmü? Rəyin də müxtəlif formaları var idi. Tapşırıqla bağlı biz rəylər verəndə şagird özünə qapanıq olmur. Motivasiyası artmağa başlayır ki, mən bu tapşırığın müəyyən bir hissəsini yerinə yetirə bilirəm. Və ardınca o daha da həvəslənir, tapşırığı yerinə yetirir. Bu da uğurlu bir hissədən ibarətdir, düzdürmü? Qeyd etdiyimizin müəyyən bir hissəsidir. Düzgün rəy verməlidir, konstruktiv rəy verməlidir. Sonra nə etməlidir? Şagirdlər ən çox nəyi sevirlər? Sağlam psixoloji mühit, bəli, düzdür. Ən çox şagirdlərimiz nəyi sevir, müəllimlər? Yazın, mən sizin yazdıqlarınızı oxuyuram. Yox, tərifdən çox, tərifi deməyək. Nəyi sevirlər ən çox? Ən çox sevdikləri odur ki, oyun əsaslı dərsləri daha çox sevirlər, layihə əsaslı dərsləri daha çox sevirlər, düzdürmü? Müəyyən bir, belə deyək, qrup işlərini daha çox sevirlər, onlara uyğun tapşırıqların verilməsini daha çox sevirlər, müəllimin diferensial yanaşması şagirdlərə, bundan əlavə olaraq müəllimin oyun əsaslı dərslərin keçirilməsi, mütləq deyil ki, belə deyək də, dərsin bütün oyun əsaslı təlim var, oyunlaşdırma var. Oyunlaşdırma desək daha yerinə düşərdi. Çünki oyunlaşdırmada müəyyən veb alətlərdən istifadə olunur, Web2, Web3 alətlərdən. Bu da şagirdlərin daha çox diqqətini cəlb edir. Bir də ki, müəllimin nəyi önəmli idi? Müxtəlif yollarla dərsi tədris etməsi. Məsələn, biz bunu adətən edirik. Sadəcə olaraq əlaqələndiririk, həyatla əlaqələndiririk. Ötürmə qabiliyyətimiz yüksək olmalıdır ki, həmin şagirdlərə uyğun olaraq ötürdükdə, müəyyən resurslardan istifadə etdikdə, bu da, belə deyək, düzgün sinif idarə etməsinə gətirib çıxardır. Sinifin idarə etməsi dedikdə, belə deyək, müəllim həmişə bu sözü təlimlərdə də deyirəm, müxtəlif resurslarla silahlanmalı olmalıdır müəllim. Nəyə görə? Çünki istənilən məqamda hansı resursdan istifadə etdiyini müəllim bilməlidir. Çünki elə bizim şagirdlərimiz var ki, məsələn, belə bir sual qoyun, baxırsınız, görürsünüz ki, dərsdə sizin dərsinizə, məsələn, sevmirlər, onlara maraqlı gəlmir sizin dərsiniz. Bu zaman nə edirsiniz? İlk olaraq nədən başlayırsınız? Elə belə bir sualdan da başlayayım sizə mən. Sizin dərsinizi sevmir, verdiyiniz dərsi hər dəfə deyir ki, mən başa düşmürəm sizin dərsinizi, sizin addımınız nə olar? Siz də səsinizi açın, siz də danışın, mən də sizin səsinizi eşidim. Mənim səsim zəif gəlir sizdə, müəllimlər. Yoxsa ki, Pərvin müəllimə deyir ki, səs zəif gəlir.
Saray müəllimə deyir ki, öyrənmə tərzinə uyğun olaraq qurardım ki, o şagird mənim dərsimi sevsin. Yəni belə deyək, yaxşı öyrənmə tərzinə uyğunlaşdırdınız, amma yenə də sizin dərsinizi sevməsə, yəni hər dəfə dərsə hazırlıqsız gəlir. Bu da şagirdin sizin dərsinizi sevməməsinin bir göstəricisidir. Nə edərsiniz? Addımınız nə olar? Kim cavablandırmaq istəyir bu sualı? Müəllimlər kim cavablandırmaq istəyir? Nəyəsə çətin sualla başladım. Fərqanə müəllimə, siz cavablandırmaq istəyirsiniz, cavablandırın. Sizin dərsinizə hazırlıqsız gəlir hər dəfə və bir də ki, dedim ki, sizin dərsinizi sevmədiyini deyir, başa düşmədiyini deyir. Belə olsun, fərqi yoxdur. Bu nəyin göstəricisidir? Mən dedim, sual verəndə keçən dəfə də bunu qeyd eləmişdim ki, baxırsınız, görürsünüz ki, deyilən sualda hər şey negativdir. Negativdirsə, deməli, problem böyükdür. Problem böyükdürsə, biz nədən başlamalıyıq? Bir dəfəlik mən həmin vaxtı şagirdin öyrənmə tərzinə də uyğunlaşdırsam, bu da bir növ sonrakı addımdır. Müəllimi sevməməyindən irəli gələ bilər. Yəni ola bilər ki, sizdən öncəki müəllim buyurun Könül müəllimə deyin, siz əlinizi qaldırın, siz deyin, sonra mən fikrimi deyərəm. Salam, necəsiz müəlliməm? Mən salam, Mən yaxşı. Buyurun. mən dərsi keçdikcə hər uşağa elə bir cavab verəndə uğurlu nəticə əldə edəndə yaxşı dedim, məsələn tərifləyirəm, əladır, nədir, qiymətini yazıram və mənim bir dənə də 5-im var. 5-in quyruğunu belə qıvrılıram və uşağa həqiqətən deyirəm, bax sənə bir quyruğu 5 verdim. O birisi uşaqlara verdikcə mən bir elə bir şagirdim olur. O uşaq o qədər sevinirdi ki, ay mən kaş o güllü 5-i mən də alardım. Yəni o bu səhər həvəsləndirdikcə onda da həvəs yaratmış oldum. O da başlayırdı oxumağa. Yəni bu mənim cavabımdır. Bilmirəm nə dərəcədə düzgündür yoxsa səhvdir. Əslində, Könül müəllimə təşəkkür edirəm. Bəli. Belə deyək, ümumiyyətcə sizə sual veriləndə çalışın ki, dərslərinizdə müəyyən bir nümunə ilə qeyd eləsəz, onlar daha çox bəyənirlər. Bəli. Onda artıq inandırıcı olur ki, bu sizin öz fikrinizdir, öz məhsulunuzdur. O daha çox yüksək balla qiymətləndirilir. Amma burada məsələ nədən ibarətdir? Burada məsələ ondan ibarətdir ki, biz bunun ilk olaraq səbəbini aydınlaşdırmalıyıq. Ya ola bilər ki, sizdən öncə işləyən bir müəllimi daha çox sevdikləri üçün siz yeni gəlmişsiniz, yeni dərs tədris indi ibtidai sinif müəllimi deyilik ki, biz tutaq ki, informatika müəllimi, tarix müəllimi və s. Bu sinif bizə verilibdir. Və nə etməli? İlk olaraq mən həmişə qeyd edirəm ki, müəllim düzdür, biz deyirik ki, sinif icra etməsindən bağlı qayda, prosedurlar və s. olmalıdır. Müəllim özünü sevdirməlidir şagirdlərə. Müəllim qayda qoyursa, ilk olaraq bu qaydaya özü də əməl etməlidir. Müəllim şəxsi nümunə olmalıdır. Yenə dediyim kimi, ola bilər ki, elə müəllim var ki, sırf olaraq sərt çıxış edir. Şagirdlər həmin müəllimi sevmirlər ilk gündən. Müəllim yeri gələndə belə deyək, zarafat etməyi də bacarmalıdır, müəyyən həyatdan bir nümunələr gətirməyi də bacarmalıdır. Həmişə biz belə dərs prosesində düzdür, dərsi keçirik, amma dərsin içərisində də müəyyən bir məqamlarda müəyyən nələrdənsə nümunələr gətirərək biraz şagirdlərin könlünü də almağa çalışmalıyıq ki, müəllim şagirdlər bizi sevsin. Bu ilk anlayışdır. Ondan sonra fənnimizi sevdirməliyik. Fənnimizi də sevdirmək nədən əsaslanır? Onlara ekspert nümunələr gətirməklə, müəyyən bir maraqlandırıcı bir hadisələrdən danışmaqla öz fənnimizi sevdirə bilərik. Əlaqəli biz niyə motivasiya qururuq dərsdə? Motivasiyanın ən böyük əhəmiyyəti nədən ibarətdir ki, şagirdlə həyatdan nümunələr gətirərək şagirdlərin diqqətini cəlb etməkdir. Öyrənmə tərzinə keçəndə yenə dediyim kimi, biz şagirdlərin ilk olaraq müxtəlif yollarla diqqətini cəlb edirik. Burada da öyrənmə tərzi işə düşür. Amma ən önəmli öyrənmə tərzi, bayaq qeyd elədiniz, o fəaliyyət hissəsində şagirdlər üçün daha çox önəmlidir ki, şagird artıq bilsin ki, mən bu mövzunu öyrənə bilirəm. Bu fənə həvəsim yaranır. Onun istəklərinin üzərindən gedəndə, onun necə öyrənməsi üzərindən getdikdə bu zaman olur. Və Könül müəllimənin çəkdiyim misal əslində çox yaxşı bir nümunə idi. Sadəcə olaraq biraz bunu genişləndirsək də daha yerinə düşərdi həmin dediyim nümunəyə əsaslanaraq. Yəni özümüzü sevdiririk, sevdirdikcə də uşaq da onu düz deyirsiniz.
Yəni bəlkə də elə belə deyim də sizə, elə uşaq olub ki, oxumayan uşaq olub da. Yəni bəzi dərsləri oxumayıb. Mən yəqin ki, indi bilmirəm də özümü mü sevdirmişəm, hətta uşaqların valideynləri belə məni sevdilər də. Yəni mənə çox hörmətlə yanaşırlar. Yəni o sevdirdikcə uşaq da. Bir də hər dərsin özünün maraqlı tərəfləri var. Yəni o maraqlı tərəfi uşağın marağını cəlb etmək lazımdır ki, mənim dərsimdə deyək ki, alqoritmdə həyatda olan işlərdən, evdə olan işlərdən mən misal göstərirəm, uşağın marağını çəkir. 2-ci sinifdə yumurta bişirmək vardı. Yumurta bişirmək çalışmanın içindədir, onun alqoritm formasında deməlidir. Amma mən nə edirəm? Mən uşaqlara tapşırıram ki, evdə hər bir dənə yumurta bişirəcəkdir. Videosunu çəksə atacaq mənə. Yəni uşaq olunca oradakı o yumurta bişirməkdən də biraz oradan maraqla gəlir uşaq üçün. Yəni hər cürə həm də belə bir məsələ var hər ki, tərəfdən maraqlandırmaq lazımdır. düzdür. Bizə belə bir sual verirlər ki, yaş kateqoriyası var uşaqların. 3 qrupa bölünür. Özünüz də bilirsiniz ki, ibtidai təhsil olan şagirdlərimiz var, orta, tam orta. Bəli. Yaş xüsusiyyətlərinə görə biz şagirdlərlə necə davranmalı olduqlarımızı bilməliyik. Yəni bunu hər birimiz bilirik. Sadəcə olaraq bunu müsahibə mərhələsində də qeyd etsək yerinə düşərdi. Yenə dediyim kimi bizim ünsiyyətimiz olsun şagirdlərlə fərqi yoxdur. Birdən deyirik, məsələn, oyun əsaslı dərsləri sevirik. Oyun əsaslı dərsləri ola bilər, bütün yaş kateqoriyası sevə bilir. Amma hansı oyunlardan söhbət gedir, bu önəmlidir. Bundan əlavə olaraq bizim şagirdlərlə ünsiyyətimiz necə qurulması və yaxud da ki, ibtidai sinifə dərs keçiriksə, informatika müəllimləri keçir, yuxarı sinifə də keçir. Eyni bir davranış olurmu? Xeyr, fərqli olur. Yəni demək istədiyim odur ki, müəllimlər, siz sualı cavablandıranda ilk olaraq nə verilir, verilsin fərqi yoxdur. Sizin bir 5 saniyə düşünmə imkanınız var ki, o dəqiqə cavab verməyə də bilərsiniz. 5 saniyə düşünün və sonra beyninizi düşünün ki, nəyə cavab verəcəksiniz və nümunələrinizdən. İndi mən müəllimlərə deyirəm ki, müsahibə dərslərində ən yaxşı şagirdlər, hansı oxumayan şagirdləriniz olsun, ola bilər ki, siz dərslərinizi sevməyib və s. Bu şagirdləri gözünüzün önünə gətirin. Və bunu, yəni neçənci ildə olub, nə zaman olubdur, birini bu hadisələri gözünüzün önünə gətirin ki, orada o sual verəndə həmin vaxtı dayanmayasınız. Hər birini desək olar da, yəni. Bəli, var. Bəli, müxtəlif, məsələn, belə deyək, öz şagirdim üzərindən bir nümunəni sizə deyim. Mən adətən müəllimlərə danışıram, deyirəm ki, məsələn, bizdə miqdə müəllimlər işləmədikləri üçün və yaxud da elə müəllimlər var ki, işləyirlər, amma az olur stajları. Deyirəm, bəs bizim elə bir nümunəmiz yoxdur. Deyirəm, fərqi yoxdur. Mənim nümunəmdən götür danış, amma danış orada. Belə deyək, mənim bir şagirdim vardı. İndi sizə həmin sualı verəcəm. Siz nə edərdiniz həmin halda? Gəlin belə deyək, baxıram görəm ki, hər dəfə dərsi keçirəm şagirdlər 6-cı sinif şagirdidir. Çoxdan olan bir hadisəni danışıram sizlərə. Və baxırsınız, görürsünüz ki, həmin şagirdiniz sizin dərsinizdə hər dəfə hazırlıqsız gəlir və siz həmin şagirdləri, digər şagirdlərlə də dərsə cəlb edən zaman sakitcə durur yerində, cavab vermir. Amma bilirsiniz, o sizi eşidir və görürsünüz ki, şagirddə müəyyən bir potensial var, hiss edirsiniz. Yəni, hər hansısa bir fəaliyyətində sadəcə olaraq şagird kənarda sakitcə dayanır, digər şagirdlərə qoşulmursa. Bu zaman hansı addımı atarsınız? Buradakı sualların içində səhv etmirəmsə elə bir sual olmalıdır, psixoloji suallarda. Bu zaman hansı addımı atarsınız? Baxın, o uşaq heç bir şagirdə qarışmır. Sizin dərsinizdə də aktivlik yoxdur. Xaos vəziyyəti yaratmır. Sakitcə öz üçün öz işindən məşğuldur. Bu zaman sizin addımınız nə olar? Kim cavablandırmaq istəyər bu sualın cavabına? Bizdə Lenovo adından qoşulan bilmirəm kimdir. Ondan soruşum. Buyurun. Salam. Gəlir müəllimə. Buyurun. Səadət müəllimədir. Deyəsin dedi Səadət Məhəmməd, mənim adınız düşməyib bura. Ceyran müəllimədir adım. Mənim Lenovo ilə qoşulan, mən Ceyran müəllimə. Səsim gəlir mi? Ceyran müəllimə, buyurun. Buyurun. Öncə salamlar, hamını salamlayıram. Mən əvvəl 1-ci sinifdən 11-ci sinifə qədər informatika dərsini tədris edirdim. İndi bu il onun biri götürdüm. Hər bir sinifdə yaş kateqoriyasına uyğun fərqli baxışlar olur da, müəllimin fərqli yanaşma olur. Məsələn, aşağı siniflərdə bəlkə də mən səhv hərəkət edirəm, amma
səhv hərəkət eləsəm məni sevməzdilər. Siz deyən tipdə uşaqlar var. Mən onları hazırlıqsız gələndə lövhəyə çağırıram, dərsi oxudururam. Və tək o uşağı orada qoymuram ki, narahat olsun ki, müəllim niyə məni tək burada qoyur? Onun kimi o bir uşaqları da qoyuram, deyirəm qulaq asıram. İndi siz dərsi oxuyun ay uşaqlar, mən qulaq asdım. Yəni uşaqlara belə tədris edirəm. Onlar o lövhənin qabağında oxuyurlar, mənə danışırlar, oxuyub danışırlar. Oxuyub danışdıqca artıq dərsdə mən o uşaqlara dərsə əzbərlətdirirəm. Yəni bu tədbir, bəlkə də səhv gedirəm. Mən demirəm bu düzdür, onu bilmək Deyirəm istəyirəm. ana, əslində getdiyiniz metod, belə deyək, bir 15 il bundan öncə olsa doğru olardı. Niyə görə deyirəm ki, indi biraz fərqlilik var. Mən də zamanında bu kimi prosedurdan istifadə etmişəm, o siz qeyd elədiyinizdən istifadə etmişəm. Amma sadəcə olaraq indi hal-hazırda dövr dəyişdiyi üçün mütləq olaraq biz dərslərimizdə nə etməliyik? Buzqıran strategiyasından istifadə etməliyik. Hətta tarixçilərə belə bir sual düşmüşdü. Mən də bir rəy yazmışdım. O sualda ümumiyyətlə cavab tapmaq mümkün deyildi. Hansısa bir şagirdin gəlməsindən bağlı idi. Yəni, məsələn, o sualı müzakirə etmək deyil burada. Sadəcə olaraq buzqıran strategiyalarının müxtəlif formaları var. Biz təlimlərdə də buzqıran strategiyasından istifadə edirik. Məsələn, müəllimlər 15 dəqiqəlik fasiləyə çıxırlar, qayıdıb gəlində buzqıran strategiyasından istifadə edir. Orada müxtəlif cür suallar qoyursunuz, fərqi yoxdur. Məsələn, super gücüm olsa nə edərdim? Müxtəlifdir. Elə mütləq deyil ki, bizim metodik vəsaitdə keçdiyimiz hansısa bir tor oyunu olsun. Siz özünüz nə istəyirsiniz edə bilərsiniz orada. Sadəcə olaraq elə bir sual olmalıdır, elə bir qısa bir şey olmalıdır ki, məqsəd şagirdləri bir-birinə uyğunluğunu, hansı şagirdin digər şagirdlə fikirləri üstə düşürsə, bunu araşdırıb ortaya qoymaqdır. Həm də müəllim məqsədi odur ki, digər şagirdlər kənarda qalmasın. Bizim müsahibədə deyəcəyimiz cavab budur, Ceyran müəllimə. Amma bizim sinifdə istifadə etdiyimiz müxtəlif metodlar var. Yenə dediyim kimi, yanlış deyil. Siz o şagirdi çağırırsınız, müəyyən bir fəaliyyətə cəlb edirsiniz, yanlış deyil. Amma müsahibədə qısa konkret cavab vermək istəyirsinizsə, bunun üçün buzqıran strategiyasından istifadə edin. Bəzən, yenə dediyim kimi, tarixçilərə sual düşmüşdü ki, o sual səhv cavabı var idi, məsələsi idi. Həmin məsələdə onların verdikləri cavab, qoyduqları, orada buzqıran strategiyası məsələsi idi ki, o buzqıran strategiyasını biz elə bilirik ki, ancaq oyun tipində olmalıdır, ancaq məsələn qeyd olunduğu tipdə olmalıdır. Xeyr, ondan kənar olmalıdır. Hətta üsullar, müəllimlər müxtəlif üsullar belə deyək, keçirdilər. Məsələn, beyin həmləsidir, bir böldü, fərqi yoxdur. Müəllimlər bəzən elə başa düşür ki, oradakı üsulu testi qoyuram kənara, müsahibəni qoyuram kənara. Elə başa düşürlər ki, eyni olduğu kimi biz onu orada tətbiq etməliyik. Amma bizə müasir kurikulum bunu demir. Bizə müasir kurikulum deyir ki, mən Elnurə müəllimə istəsəm özümdən oyun da kəşf edə bilərəm. Məsələn, 1-2 il bundan öncə domino oyunu kəşf etmişdim. İnformatika ilə əlaqələndirmişdim. Adını qoymuşdum domino oyunu. Hətta sonra gördüm ki, müəyyən neçə ildən sonra yenə həmin adda, yəni kimin hansısa bir müəllimin fikri ola bilər, məndən götürməyibdi, öz fikri idi. Belə bir oyunu paylaşmışdı. Hətta mən də yazmışdım ki, mən bunu biraz fərqli yolunu etmişdim. Yəni, edib iş solu kimi tətbiq eləmək mümkündür. Yəni, yenə dediyim kimi, buzqıranın daha genişdir xüsusiyyətləri. Burada da onu qeyd eləmək istəyirlər. Yəni, biz müəllim olaraq istifadə etdiyimiz əsas məqsəd burada buzqıran strategiyasından istifadə etməyimizdir. Digər belə bir sual verin. Bu suala açıq şəkildə qoymuşam ki, ona qədər müəllimlər fikirləşsinlər. Sinifdə dominant bir şagird var, digər şagirdləri idarə etməyə çalışır. Həmişə fikir verirsə, sinifdə elə bir şagirdimiz var. Əvvəllər bu sinif nümayəndəsi olurdu. İndi hansısa bir şagird olur ki, deyir, mən dediyimdir. Ətrafında da bir növ qruplaşdırma edir. Digər şagirdləri özünə öz əhatəsini yığmağa başlayır. Ancaq öz dediyini tətbiq elətdirməyə çalışır digər şagirdlərə. Siz bu halda nə edərsiniz? Bax, nümunə çəkirəm. Deyirəm ki, baxırsınız, görürsünüz ki, bir qrup işidir. Həmin şagird deyir ki, bu qrupun lideri mən olmalıyam. Hər dəfə də qrup işləri olanda və yaxud da hansısa bir cütlərlə bölünmə olanda bu şagirdin dedikləri olur. Olmasa, sinifdə xaos vəziyyəti yaradır. Siz nə edərsiniz? Həmin şagirdlə necə işləyərsiniz?
Müəllimlərdən kim cavab vermək istəyir? Digər müəllimlərimiz, istəyirəm ki, siz aktiv olasınız. Bizim Salam müəllimə. müəllimlərimiz, buyurun. Necəs müəllimə? Salam, Atem müəllimə, buyurun. Deməli müəllimə, mən ilk öncə o uşağı özümə çəkərəm. Necə çəkərəm? Yəni birinci onu əl almağa çalışaram ki, çünki liderlik öz üzərinə götürübsə, birinci onu əldə eləyərəm ki, çünki mən nə desəm, məsəl üçün o da uşaqları onu elətdirə biləcək potensialdadırsa, elətdirəcək. Yəni uşaqlar onun sözündən çıxmırsa, mən nə desəm o da onu eləyəcək. Yəni birinci çalışaram ki, mən münasibəti onunla daha yaxşı eləyim ki, o da mənə köməklik eləsin. Əslində Mən siz bu cür deyirsiniz ki, fikirləşirəm. həmin uşaqdan birinci ən çox həmin şagirdlə işləyərəm. İndi orada sizə sual verə bilərlər ki, Aytən müəllimə, bəs bu zaman siz bərabər imkanlar prinsipini pozmursunuz? Belə bir sual verə bilərlər. Bu halda nə cavab verəcəksiniz? Yəni siz həmin şagirddən işləyəcəksinizsə, deməli sizin diqqətiniz ən çox həmin Hə. şagirdə yönələcək, düzdürmü? Belə baxanda, yəni həmin şagirdə yönəlir. Bəs bu zaman bərabər imkanlar prinsipini pozmursunuz? Nə deyərsiniz? Buyurun. Yox, çalışdığım qədər hamısına eyni bərabər yanaşaram. Amma Hı. o şagirdi elə ələ alaram ki, yəni bu burada bərabər imkanları pozmadan eləməyə çalışaram. Yəni elədiyim olub elə dərslərimdə, öz dərslərimdə ki, hər sinifdə olur da bir uşaq ki, özünü lider kimi hesab eləyir. O uşaqla Demək olar ünsiyyəti ki, bütün düzəldəndə siniflərdə var çalışanda belə bir hə, şagird. Əslində Aytən müəllimə, əksinə o adama kömək olur. etdiyiniz metod yanlış deyil. Mən demirəm ki, yanlışdır. Yanlış deyil. Sadəcə olaraq onların bizə yüksək bal verməsi üçün biraz nələrsə əlavə etmək lazımdır. İndi istəyirəm ki, onu da kimsə əlavə etsin. Başqa fikri olan varmı? Mən öz fikrimi demək istəmirəm hələ ki. Buna başqa fikri olan müəllimlərinizdən kimlər var cavab vermək istəyən? Buyurun. Təşəkkür edirəm cavab verən müəllimlərimizə. Kim cavab vermək istəyir buna? Baxaq, Dilara müəllimə. Deyəsən cavab vermək istəyir. Var, mən Pərvan müəllimə cavab verim. Buyurun, Ümumiyyətlə buyurun. müasir təlim bizə təlimi diferensial qaydada qurmağı tələb eləyir də. Yəni bütün şagirdlərə diferensial qaydada yanaşmalıyıq. Yəni bu nə deməkdir? Yəni zəif şagird, orta şagird, yüksək səviyyəli şagird. Ümumiyyətlə dərs bu üzrə qurulur təbii ki. İstəsək də, istəməsək də belə alınır. Və biz hər qrupun özünə uyğun suallarla müraciət eləməliyik, yaratmalıyıq özümüzdən. Sinifə girəndə dərs planımızda olmalıdır. Yəni yüksək səviyyəli qrupun sualı biraz daha dərin, orta səviyyəli özünə uyğun, daha aşağı səviyyəli şagirdləri də maraq yaratmaq üçün, dərsə cəlb etmək üçün onların da özünə uyğun tapşırıqlarımız olmalıdır. Yəni bu cür yanaşanda məncə elə gəlir ki, o yüksək səviyyəli şagirdlər öz biliklərini ortaya qoyur. Oradan nə bilim, Pərvanə müəllimə, şəxsən məndə elə bir şey yaranmayıb ki, hansısa təşəkkür şagird. edirəm. İstəyirəm bir dənə əlavə edəm. Məsələn, indi qrup işi deyil. Tutaq ki, sinifdə həmin dominant şagird var. Sadəcə öz dediyini elətdirmək istəyir. Çağırmam ki içer. Bu halda nə edərsiniz? Bizdə Reyhan müəllimə deyəsin səs açıq qalır. Buyurun. Yokta doldurmuştum. Ha, vermişim. Pərvanə müəllimə səs açıq qalır. Bir dəqiqə. Gəlin belə deyək müəllimlər. Deyəsən Pərvanə müəllimə, bilmirəm, müəllimlərimizdən Pərvanə müəllimə də səhv etmirəm, sual cavablandıran. Reyhan müəllimə, siz də sual cavablandırmaq istəyirsinizsə, buyurun, siz də cavablandırın. Ən son mən deyim. Yenə dediyim kimi, bu işini mən nümunə olaraq dedim sizə, axşamınız xeyir. Əsas odur ki, siz həmin şagirdlə işləmə qaydası necə olmalıdır, onu deyir. Məsələn, demirəm, bundan öncə sual cavablandıran müəllimimiz doğru dedi. Amma o bir halda keçərlidir, bəs digər hallarda. Buyurun Reyhan Deməli, mən müəllimə. neyniyərdim, Elnura müəllimə? Mən əvvəlcə ilk növbədə həmin şagirdlə fərdi, yəni təkbətək söhbət edərdim və onun davranışının səbəbini özüm anlamağa çalışardım. Sonra izah edərdim ki, liderlik başqalarına hökm etmək deyil. Amma onlara kömək və nümunə olmaqdır. Sonra elə bir ki, hesab edirəm ki, dominant şagirdə aqressiv yanaşmaq olmaz. Onun daxili potensialını düzgün idarə edərək onu müəllimin ən yaxın köməkçisinə çevirmək lazımdır ki, o da elə bir ki, sənlə bərabər, müəllimlə bərabər
addımlasın da həmən o Düzdür, düzdür. mərhələni. Razılaşıram Reyhan müəllimə sizdən. Mən bunu demək istəyirdim. Əslində hər bir şagirdin öz potensialı var. Hər bir insanın. Yəni belə deyək də, bütün insanların özünün xüsusi bir potensialı var. Elə insanlar, bu dominant insan özündə liderlik bacarıqları göstərdiyi üçün o həmişə özünü öndə olmaq istəyir. Biz onun belə deyək, o liderlik bacarıqlarını aşağı salsaq, bu uşaq bəlkə gələcəkdə hansısa bir xüsusi bir müəssisənin rəhbəri olacaqdı. Biz onun uğurlarını geriyə atmış oluruq. Eləcə də tək bu uşaq üçün deyil, digərləri. İstər-istəməz yaradıcı müəllim, öz üzərində işləyən müəllim, müşahidə qabiliyyəti yüksək olan bir müəllim bir dərsdən sonra bir dərs kifayət edir ki, onun bütün uşaqları tanımağa. Yəni biz onun hansı ailədən gəldiyini biraz gec tanıya bilərik, amma o uşağın hərəkətlərinə baxanda müəyyən rəftarların belə deyək də bədən dili var, uşaq psixologiyası var. Bunların hər birisini biləndə o uşağın xüsusiyyətlərini görə bilirik. Və növbəti dəfədə o düz dediniz, yəni sualın cavabını tam doğru cavablandırdınız. O uşaqda həmin o liderlik bacarıqlarını görürük və deyəcəyik ki, sən o liderlik bacarığı, məsələn, yoldaşına yardım edərək, kömək edərək o liderlik bacarıqlarını göstərə bilərsən və ya hər işdə özünü deyib, digər şagirdlərlə iş bölgüsü etməklə, onlarla bir yerdə razılığa gəlib və yaxud da gələcəkdə bir ki, hansısa bir müəssisənin rəhbəri belə olsa, nümunə qururam da. Mən adətən sinifdə şagirdlərə bir nümunə qururam. Onlar üçün daha maraqlı gəlir. Hətta bir nümunə də çəkəcəm sizə. Təlimdə dərs zamanı aşağı siniflərdə informatika dərsi keçəndə uşaqlar üçün bizdə ibtidaidə Paint-də işləməkdir, yuxarılarda proqramlaşdırmadır. Nə edirəm şagirdlərə? Deyirəm ki, görürəm ki, biraz maraqlı gəlmir də, hansısa fiqurları çəkmək, nəsə etmək. Deyirəm, elə başa düşün ki, belə dizaynersiz, mən sizə müəyyən bir sifariş vermişəm ki, uşaq otağı üçün müəyyən bir dizayn hazırlayın. Kim yaxşı dizayn hazırlarsa, əməkdaşlığımı ondan edəcəm. Burada mən 2-3 nəfər də seçə bilərəm. Yəni, oyun əsaslı, oyun üzərində getsək, onlar üçün daha maraqlı olur və onları da inandırmağa çalışanda ki, siz gələcəkdə bir müəssisə rəhbərisiz. Bunda uşaqların daha çox xoşuna gəlir. Özünü oyunun içərisində hesab edirlər və hətta digər şagirdlərə yardım etməyə çalışırlar. Yenə dediyim kimi, ona görə oyun əsaslı dərslərin daha çox önəmi var. Təşəkkür edirəm sual cavablandırdığınız üçün. Çox sağ olun. Keçək növbəti bir sualımıza. Belə deyək, baxaq görək növbəti sualımız nə gəlir. Burada bizim 2 sualımız var. Suallara baxan ən zəif şagirdiniz dərs boyu passivdir. Bunu gəlin zəif şagird üzərindən quraq bunu. Bayaqki şagird sadəcə yerində sakit dayanmışdı. Bu dəfəki şagirdimiz isə ən zəif şagirddir. Amma dərs boyu, bugünkü dərsdə müşahidə edirsiniz ki, o şagirdiniz passivdir, motivasiyası yoxdur. Bu zaman sizin ilk addımınız nə olar? Yəni, nəyi görərdiniz həmin şagirddə? Ki, o niyə sakit dayanıbdır? Kim cavablandırmaq istəyir bu sualı? Bayaqki sualdan oxşarlığı var, amma eyni deyil. Buyurun, müəllimlərimizdən, digər müəllimlərdən. Burada oxuyuram yazdıqlarınızı, amma zəhmət olmasa səsinizi açın, mən sizin səsinizi eşidim. Baxmıyorum, kim cavablandırmaq istəyir bu sualı? Aytən müəllimə, siz cavablandırmaq istəyirsiniz, gəlin bunu siz cavablandırın. Gönül müəllimə, cavab vermək istəyirsiniz, yoxsa əliniz bayaqdan yuxarı vəziyyətdə qalıbdır burada? Yoxsa cavab vermək istəyirsiniz? Cavab vermək istəyirəm. Buyurun, cavab verin. Əvvəl düzdür, zəif də olsa, güclü də olsa, bəzən olur da, uşaq məsələn məyus olur. Sakitlənə durub baxır. Onun əvvəl mən onun dərdini soruşaram, fikrini soruşaram ki, sənə nə olub bu gün? Mən yəni həmişə elə eləmişəm də, görmüşəm ki, nəsə sakit durub, heç də eləmək istəmir. İstərsiniz nə qədər zəif olsa da, müəyyən dərəcədə nə iləsə maraqlanır da yəqin ki. Onun dərdinə şərik olaram və yaxud da ki, əgər heç nə yoxdursa, bəlkə görür uşaqlar eləyə bilir, bu eləyə bilmir deyək ki, çalışmana.
Onun başa düşəcəyi dildə də başa salaram. Marağın çəkəcək bir şey nələrsə deyərəm ki, o dərsə cəlb olunar. O görə ki, həqiqətən o da bilirmiş onun Bəli, cavabında, o da eləyə əslində bilir. düzdür. Bizə bu sualları verməklə onların öyrənmək istədikləri məqsəd nədir? Biz sadəcə olaraq müəyyən bir situasiyalarda situasiyanın sonrakı vəziyyətini cavablandırmağa çalışırıq. Adətən suallar cavablandıranda sualdan öncəki, yəni situasiya, yəni verilir bunun. Yəni deyərdiniz ki, mən olsaydım, əvvəlcədən əvvəlki prosesi əks elətdirin orada. Əvvəlki proses nədir? Şagirdlərin öyrənmə tərzi olsun, motivasiyası olsun. Deməli, müəllim düzgün motivasiya qurmayıb ki, şagirdin də dərs boyu motivasiyası belə deyək, azdır. Və bundan əlavə olaraq ola bilər ki, o şagirdin psixoloji vəziyyəti və yaxud da ailə daxili hansısa bir səbəb ola bilər, ailəsində müəyyən bir hansısa bir səbəb yaranmış ola bilər. Bunu aydınlıq gətirməyə çalışa bilərəm, düzdürmü? Hətta belə bir məqam belə olsa, biz dərs prosesində heç bir şagirdi dərsdən kənar qoymalı deyilik. Bunun həm bizə, həm şagird üçün faydaları var. Bizim üçün faydaları nədir? Baxın, şagird əgər dərsdən kənar qalırsa, o 45 dəqiqə sakit durmayacaq. İstər-istəməz bir dərs sakit dura bilər. Növbəti dərsə yeri qaldıqca başlayacaq özünə yoldaş axtarmağa. Sonra başlayacaq xaos vəziyyəti yaratmağa. Burada biz hansı vəziyyətdə oluruq? Dərs prosesimiz pozulur da, düzdürmü? Ona görə müəllim üçün faydası budur. Şagird üçün nədir? Şagird dərsdən kənar qalmır. Məsələn, biz əvvəllər deyilirdi, məsələn, çox eşidirdim, deyilirdi ki, müəllim ancaq 3-5 uşaq öyrəndi, bəs edir. Əsas onlar cavab verirsə, digərləri cavab verməsə də olar. Bu kimi fikirləri eşidirdi, mən çox. Mən onsuz dərsimi keçirəm. Yəni, bir növ bəzən müəllimlərimiz belə düşünürdü ki, mənim dərs keçdiyim üçün bu 5 uşaq oxuyur, digərləri oxumasa da olar. Əslində bu müəllimin zəif göstəricisi olduğunu biruzə verir. Çünki dərsdə heç olmasa sinifin belə deyək 80-90% divlik göstərməlidir. Demirəm ki, əlaçı, yüksək qiymətlərdən danışmıram, amma aktivlik göstərməsindən danışıram. Və yaxud da ki, elə şagird var ki, introvert şagirddir, özünə qapanı şagirddir. Ona uyğun fərdi olaraq fəaliyyət verə bilərəm və yaxud da yavaş-yavaş onu digər şagirdlərlə ünsiyyətə cəlb edə bilərəm. Bir dəfəlik həmin o introvert şagirdi gətirib qrupla işlətsək və yaxud da cütlərlə işlətsək, fərdi işləməlidir çünki o birinci. Onu hələ ki, öz potensialını ortaya qoymağa şərait yaradırıq. Ondan sonra digər şagirdlərlə cəlb edib, onlarla bir yerdə fəaliyyətə cəlb etmiş oluruq. Demirəm buzquran. Buzquran dərsin əvvəlində olandır. Amma ki, məqsəd digər şagirdlərlə ünsiyyətdə olmağı, əməkdaşlıq etmək bunlardır. O sonraki mərhələdir. Çünki introvert şagirdi biz məcbur da edə bilmərik ki, mütləq digər şagirdlə bərabər işlə. Bunu etməyə. Birinci öz potensialına inanmalıdır. Bir də belə bir sual verim. Ən çox verilən suallardan biridir. Verdikcə sual da yadıma düşür. Sinifinizdə yaxşı oxuyan şagirdləriniz var. Məsələn, bir şagirdiniz, 2 şagirdiniz var, olimpiyadaya gedirlər, yaxşı oxurlar. Bunlar da introvert olur adətən. Baxın, bu şagirdlərlə necə işləyərsiniz? Kim bu sual cavablandırar? Tez-tez bu sual verilir. Bir zəif şagirdlər üzərində sual verilir. Bir də ki, yaxşı oxuyan şagirdlərlə necə işləməlidir müəllim? Belə bir suallar verilir. Buyurun. Bu sualı necə cavablandırarsınız? Elvina müəllimə cavab vermək istəyirsiniz siz? Sualın cavabını kim vermək istəyir müəllimlər? Gəlin bu sualı cavablandıraq. Baxaq, bircə dəqiqə. Elvina müəllimə yox. Mikrofonu bağladıq. Digər müəllimlərimiz yaxşı oxuyan, akademik göstəriciləri yüksək olan şagirdlərlə necə işləyərsiniz? Ceyran müəllimə suala cavab vermək istəyirsiniz? Bugün Ceyran müəllimə aktiv idi. Sizdən soruşun bu sualın cavabını. Bir daha salam aleyküm müəlliməm. Bizim fənnimiz informatika elədir ki, o birisi dərslərdən fərqlənir də. Burada uşaqların əsasən gərək o əl qabiliyyəti, beyin düşüncələrindən daha çox istifadə etmək lazımdır. Yəni, bacarıqlarından da istifadə etmək lazımdır. Elə uşaqlar var, o bayaqki sualınızla bunu olarsa əlaqələndirim. Yəni, şəxsən özümün başıma gələn işdən deyirəm ki,
Elə şagird var ki, məsələn, birinci sinifdən gətirirəm də ibtidaidən böyüklərə qədər deyirəm. O siz dediyiniz zəif uşaqdır. Onu mən, o belə necə deyirlər, valideynlə danışır, uşağa da deyirəm, valideynlə danışanda da deyirəm elə bil kəlbətindən söz çəkirəm sizin uşaqdan. Mən bilirəm ki, bu uşağı çağırıb bunu danışdırmasam, əvvəlcə mən suala biraz izahat verib, dalını bundan çəkməsəm, o uşaq həvəsdən düşüb oxumayacaq. Mən onu tətbiq eləyirəm uşağa, ondan o kəlbətinlə çəkən kimi sözü çəkib alıram. Bu belə. O birisi ki, eyni anda da baxaram, siz dediyiniz güclü şagirdə, mən əlavə, sözün açığı, test tapşırığı verirəm ona. Deyirəm, məsələn, mən bunda məşğul olana qədər sən ala, bax, bu filmin plan testindən ala bunu işlə. Yəni, uşağı İstəmirəm ki, mən bununla məşğul olanda orada boş qalsın, həvəsdən düşdüm. Onun da öz bacarığına görə, öz qabiliyyətinə görə ona da əlavə suallar verirəm. Onu da oradan işlədirəm. Yəni, eyni zamanda bu uşaqla da məşğul olam ki, bu həvəsdən düşməsin ki, mən oxumuram deyin, məndən heç soruşmur. Bax, Ceyran bu il, müəllimə, gəlin belə məsələn, bir sual verim sizə. Baxın, biz təkcə Aha. diferensiallığa əməl edəndə o şagirdlərin öz xeyirləri üçün hansısa bir addım atmış oluruq, düzdürmü? Baxın, diferensial Bəli. olanda bunlar öz xeyrinə olur. Birinci müəllim onu edir, amma digər halda bəs əməkdaşlıq harda qalır? Əməkdaşlıq elə etdirməyək. Məsələn, o yaxşı oxuyur, düzdürmü? Akademik göstəriciləri yüksəkdir həmin şagirdin. Onu dedik. Bəs həmin şagird digər şagirdlərə kömək etməsin, buna necə şərait yaradaq? Hə, başqa uşaqlara kömək etmək məqsədi ilə nə bilim, desəm o bəyəniləcək bəlkə şeylər deyil, düz getmirəm ki. Deyin, narahat olmayın, deyin Yəni, fikirlərinizi. bu şagirdi mən yenə də deyirəm, ona ki, mən o verirəm ki, bu testi ala burada işlə. Sonra deyirəm ki, uşaqlara ümumi o sualı verirəm. Deyirəm, indi olar mı, məsələn, adı, tutaq ki, Elçindir də o uşağım. Deyirəm, olar mı uşaqlar, Elçin icazə verirsə, çıxsın, bunu lövhədə izah eləsin. Siz də onu necə həll etməyi, bu misalın necə həll olunmağına baxın. Yəni, bunu mən 10-cu, 11-ci sinifdə, 9, 10, 11-də deymişəm. Bu, belə hərəkəti 8, 9, 10, 11-də artıq o uşaqların qabiliyyətləri, özünə güvənlikləri var da. Aşağı sinifdə də bayaq dediyim tətbiqlərdən istifadə edirəm. Bilmirəm, səhv düzəm, amma belə edirəm. Əslində, yox, yanlış deyil, Ceyran müəllim, doğru deyirsiniz. Sadəcə yox, biraz dediklərimizi gəlin istəyirsiniz bir yerdə toparlayaq, biraz bəziyyək, təqdim edək. Əslində, buyurun, Könül müəllimə, siz də deyin fikrinizi. Mən elə dediklərinizi əslində qala əlavə olaraq deyim.